Salam dostlar. Bugün mənim Amerikaya gələndə ilk dəfə getdiyim evə gedirəm. Bir Amerikanlığın evində qalırdım. İlk videolarımdan görmüsünüz yəqin ki, o saqqalsız vaxtlarım. Salam dostlar. Hər kəs salamlayıram. Bugün sizə Amerikada birinci çəkdiyim videonu paylaşacağım. Və bugün mənim ilk günümdür Amerikada. 22 saata yaxın yol gəlmişəm. Richard'ın evinə gedirəm bir sözlə. Richard Amerikanlıdır, 68 yaşı olar. Çox yaxşı adam. Ara sıra əlaqə saxlayırıq. İndi də yenə də gedirəm birinci pizza götürüm. Ən sevdiyim bu pizza var, Bravo Pizzeria. Oradan bir dənə buffalo chicken, yəni acılı toyuq pizzası götürürəm. Oradan da gedirəm, elə oradan Richard'ın evinə yaxındır. Keçəcəyəm Richard'ın evinə. Görək, bilmir Richard gəldiyimi. Ona görə də biraz sürpriz kimi eləyəcəm. Biraz vaxtım yoxdur, hava tam qaralınca gedib çıxmaq istəyirəm. İşim biraz çox çəkdi. Yoxsa gedib evini falan da çəkəcəkdim. O həyətini çəkmək istəyirdim. A few moments later. Buffalo chicken pizzamızı da aldıq. İndi gedirik Richard'ın evinə. Açığı desəm çox həyəcanlıyam Richard'ı görmək üçün. Elimdə pizzamı da aldım. Ops. Gedim görməyini ki. Hemen. Abi ne yapıyorsun? Oo. Richard nerede? İçeride uyuyor. Uyuyor mu? Bir bak işte. Nasıl? Videoya çekecektim onu ya. Çek videoyu. Bak uyan. Belki ayakta bilmiyor. Hello. There's plenty no one new in your life, otherwise you wouldn't be spending your Friday nights in an aquarium. That probably accounts for the drink problem too. There's like tremor in your hand, the red wine stain ghosting your top lip. So yes. Is it dream here? You know me? I can't see you though. That's good. Little life. How are you? Well, Mrs. Norbury. Oh, you asshole. What are you doing here? How you doing, man? I thought you were. I've been sick, so I won't get too close. Oh, you okay? Oh, just a chest thing, you know. Ah.
dostlar, deməli dünən Richard'ın evində gecə saat 1-ə kimi qaldım. Kameranın zaryadkası ilə çəkiliş vaxtında qurtardı. Həm də ki, uşaqlar yatırdı, ev qaranlıq idi deyə video çəkə bilmədim evdə. Amma əvvəl çəkdiyim videoları zaten eyni evdə aşağı yuxarı. Buralara bir yerə qoyaram, əgər istəsəniz baxarsınız. Deməli, Richard'dan söhbət elədik. Adam biraz söhbətçildir. Biraz da mən də bu onun söhbətləri üçün darıxmışdım deyə oturduq, saatlarla söhbət elədik. Mən ora getmişdim 7-8 arası səhv eləmirəmsə və saat 1-də çıxdım oradan. Fərqli mövzulardan danışdıq. Belə başa düşdüm ki, orada qalan uşaqların hal-hazırda əksəriyyəti Azərbaycanlıdır. Bir neçə nəfər xarici ölkədən, səhv eləmirəmsə, Kolumbiyadan dedi gələcək, yoxsa Braziliyadan, hardansa fərqli ölkələrdən uşaqlar gələcək dedi. İstəyir ki, biraz qarışıqlıq olsun, tək bir ölkədən olmasın hamı. İstəyir ki, yəni fərqli ölkələrdən olsun, insanlar bir-birindən danışsınlar, bir-birindən mədəniyyət alış-veriş eləsinlər. Çox yaxşı fikirdir, çünki ingilis dili öyrənmək üçün də bu evdə yaxşıdır. Orada uşaqlar çox yaxşı bilmir ingilis dilini. Bir çox problemlər də yaşayıb Azərbaycanlılar tərəfindən. Təəssüf ki, bunu eşidəndə çox məyus oldum. Yəni Richard'ın üstünə bıçaq çıxardan olub, nə bilim qonşusunun itinin üstünə daş atan olub. Amerikada biraz elə şeylər çox pis baxılır. Bayraqlarını, qonşularının bayrağını qıranlar olub. Azərbaycanlılardan eşitmək istəmədiyim şeyləri eşitdim. Olur da, yəni hər cürə insan var, hər cürə adam var, amma Richard çox yaxşı insandır. Yəni bunlara baxmayaraq yenə də adam öz insanlığını itirmir və yenə də həmin adamlara hörmət eləməyə çalışır, hörmət eləyib. Amma təbii ki, bəzi adlar dedi ki, mənə bunları dedi konkret çıxardacağım şeydən. Yəni bu evə yaxın gələ bilməzlər. Təbii ki, anlaşılandır, adam yaşlı insandır, problem istəmir. Azərbaycanlılardan eşitmək istəmədiyim sözləri eşitdim. Çox belə pis oldum. Tam səmimi deyim, çox belə pis oldum. Adam bu qədər yaxşılıq eləyir və qarşılıqsız yaxşılıq eləyir. Sadəcə evində qalır deyə. İnanın ki, o evdə qalan uşaqların verdiyi pulun qarşılığını dəfələrlə alırlar. Yəni orada birincisi dil kursu kimi bir ev idi. Yəni mən olanda elə idi. İndi Azərbaycanlılar çoxalıb. Mən də məsləhət gördüm ki, Azərbaycanlıları çoxalmasın. Təbii ki, adam istəyir ki, pul da qazansın, amma məsləhət gördüm ki, Azərbaycanlıları konkret biraz minimuma endirsin ki, yəni fərqli ölkələrdən də insanlar gəlsin. Bu Azərbaycanlılar üçün də yaxşıdır, dil öyrənmək üçün də yaxşıdır. Çünki eyni kütlə ilə bir yerdə olsan da Azərbaycan kimi yaşayacaqsan. O yaxşı bir şey deyil burada. Həm də ki, yəni fərqli insanlar da görsün özü və orada qalanlar, yəni bütün produktları evdə olur. Adam bütün bazarlığı eləyir ev üçün və həftəlik 2 həftədən bir bazarlığını eləyir və hamıya çatacaq dərəcədə bazarlıq eləyir. Bu yəni inanın ki, oradakı dil kursunu kimi istifadə eləyirdim mən. Dil öyrənmək o conversation club kimi bir yerdir. Necə deyim? Fərqli insanlarla tanışırsan. Bu elə o mən o vaxtı qalanda $600 idi. O pulun qarşılığını dəfələrlə verir. Yəni inanın mənə verir. O evdə sən rahat şəkildə qalırsan və $600 qalırdım. Yeməyim oradaydı, içməyim oradaydı. Öyrənməyə də dil kursu, internet, Netflix orada, kabel internet orada, kabel televizor orada. Nə varsa, nə lazımdırsa hər şey evdə var idi. Bunların hamısını nəzərə alanda ev çox ucuz idi. İndi bilmirəm qiymətini, soruşmadım tam açıq. Amma doğrudan belə məyus edici şeylər olmasa çox yaxşı yerdir oraya, çox qəşəng yerdir. Məndən əvvəl mənim bir dostum olub, ondan da əvvəl onun bir dostu olub. Hal-hazırda mən tanıyıram onu, münasibətimiz çox yaxşıdır. Bizim vaxtımızda belə bir problem olmur. Deyir ki, mənim ağlıma gəlməzdi Azərbaycanlılardan belə. Təbii ki, insan olaraq baxır, amma deyir ki, mənim ağlıma gəlməzdi. Mən Azərbaycanlılar deyəndə müqəddəs bir xalq kimi bilirdim. Görün nə vəziyyəti salıb və deyir, mənim bütün qonşularım artıq Azərbaycanlıları tanıyır, yaxşı tanımır. Nəysə, yəni mən burada Azərbaycanlıları pisləmək niyyətində deyiləm. Azərbaycanlıların içində 2-3 nəfər bu hərəkəti eləyib deyə bütün Azərbaycanlıları
belə baxmaqları da düzgün deyil. Amma bütün qonşuları bu şeylərə görə polis çağırıb. Bu da yayılır da. Qonşudur da, bir-birinə deyə gedib bəlkə də Quincy Center-ə çatıb söhbət. Yəni istənməyən söhbətlər. Bu söhbətlərdən elədir. Biraz bunun ürəyində bir aparat var. Bununla danışdı. Biraz mən də sizə danışım. Sizi də çox yormaq istəmirəm videoda. Amma bu kişi deyir ki, bir dəfə məsələn, bunu bilmirdim. Ürəyində aparat olduğunu bilirdim. Necə olub bilmirdim. Deyir ki, bir dəfə yemək yeyən yerdə baxdım ki, boğazımda elə bil nəsə qaldı və yıxıldım. Bir 30-40 saniyədən sonra qalxdım ki, heç nə olmayıb. Həkimə də danışdım. Həkim hər şeyi yoxladı. Boğazımda heç nə yox, bir şey yox. Zədə yox, boğazımda heç nə qalmayıb. Dedi ki, bəs məncə sənin ürəyindəndir. Ürəyin də xəstə ola bilər. Aparat veriblər buna o 2005-ci ildə. Həftədə bir dəfə də datanı, məlumatı oxuyub həkimə göndərir. Deyir ki, birincini göndərdim, ikincini göndərirdim, hələ məlumat yüklənirdi. Ondan sonra da mən həmişə həkimə zəng edib məlumatı oxuyandan sonra onlardan danışırdım ki, nə var, nə yox da. Deyir, bir də gördüm ki, qabaq qapıdan, arxa qapıdan pajarni girdi. Ambulans girdi ki, bəs biz səni hospitala aparmalıyıq. Tutub bunu aparıblar ki, bəs ciddidir. Bu birinci inanmayıb, deyib, mənim ürəyimdə problem zad yoxdur. Tutub aparıblar. Sən demə, bu yatan vaxtı gecə müəyyən aralıqlarla ürəyi dayanırmış. 30 saniyəyə qədər dayandığı vaxt olub, hətta 10 saniyə, 15 saniyə belə ürək dayanıb. Yəni adam infarkt keçirmək həddinə çatıb. Sonra götürüb aparat qoyublar. 2 dəfə batareyasını dəyişiblər aparatın, dayanmasın. Bir növ adamın ürəyi dayanır və işlədir. Deyir ki, yəni bu aparatı dayandırmadan mənim ölmə ehtimalım yoxdur. O da yəni beyin ölümü falan gerçəkləşdirəndə beyin ölümü olur da insanda. Ölüm nəyə görə olur insanda? Hər hansı bir orqan fəaliyyətini dayandıranda olur. Bunun da əsas 2 dənə orqan var, ürəklə beyin. Beyin dayandıranda komaya düşürsən. Ürək dayananda da zaten ölürsən. Digər orqanları bir şəkildə bərpa eləmək olur. Qaraciyər olsun, ağciyər olsun, böyrək olsun. Ürəyi də bərpa eləmək olur, amma ürəyin də bərpası bu şəkildə də yolu var. Yəqin ki, o yaşlanandan sonra da o bir şəkildə dayanacaq. Amma belə maraqlı bir şeydir. Adamın ürəyində aparat var. Mən bu qədər dərindən bilmirdim bu məlumatları. Richard'a görə yox, ümumiyyətlə ürəyə belə aparat qoyursan, ürək daim pompalayır. Dayanmaq istəyəndə də ayarlayıblar ki, bir dəqiqədə 60 dəfə vurmalıdır. Vurmadı, vurdurur da bir şəkildə. Ürəyə qoyublar onu. Nəysə. Biraz bundan danışdı, biraz öz başına gələn şeylərdən danışdı. Nə bilim, həyətində ağac yıxılıb, işıqlar getmişdi. Yəni hər mövzuda danışdı. Biraz immigrantlardan danışdı. Bu əslində demokrat adamdır. Başlayıb ki, Trump'ı dəstəkləməyə. Çünki deyir ki, Bostonun demək olar bütün otelləri immigrantlarla dolub. Yəni immigrant bizim millətə demir, əsas immigrantlar. 4 dənə ölkə var, Latin Amerika ölkəsi. Bunlardan gələnləri sorğusuz, sualsız buraxırlar ki, getə kirayəsini verirlər, marşrutunu verirlər, nəqliyyatını verirlər, yeməyini verirlər, uşaqlara oxuyursa o məktəb xərcini verirlər. Pulsuz şəkildə gəlirlər, yaşayırlar, kayfına baxırlar. Və bir də belə olmaz. Kamera düşür. Bostonun yolları biraz qışdan dolayı, yəni burada qış çox uzun olduğu üçün yolları təmir eləyə bilmirlər. Təmir eləyəndə də zaten qar, duz bu yolları pis vəziyyətə qoyur. Onlardan danışdı, hansı ki o immigrantların burada çoxalmağından və burada belə gəlməyindən özü Biden'a səs verdiyinin peşman olduğunu deyir. Yəni mən deyir ki, ağlıma gəlməzdi ki, nə vaxtsa fikirləşim ki, Trump'ın hakimiyyətə gəlməyini istəyir. Həqiqətən də mən Amerikaya gələndə Trump hakimiyyətdə idi. Richard həmişə söyürdü onu. Baş xarabdır deyir, stupid deyirdi yəni. Amma indi deyir ki, yəni mən fikirləşirəm ki, yəni bu ölkəni ancaq Trump düzəldər. Yəni Biden'a mən səs versəm belə, yəni peşmanam. Nəysə, yəni bu onun siyasi baxışıdır, amma mən də dəstəkləyirəm. Hal-hazırda Trumpdan başqa çıxış yolu görmürəm Amerika üçün. Miqrant söhbət ciddi narahat eləyir. Azərbaycandan gələnlər burada heç nədir. Əsas Latin Amerikası, Çindən gələn, Rusiyadan gələnlər məni narahat eləyir. Ölkənin təhlükəsizliyi məsələsi var. Bu ölkəyə elə hər Çindən gələn, Rusiyadan gələn girə bilməz də girməməlidir məncə. Çünki agentlər gələ bilər, nə bilim, məlumat buradan ora daşıyarlar, neyniyərlər. Bu yaxşı bir şey deyil. Ölkə dünyanın bir nömrəli ölkəsini bu vəziyyətə qoymaqları heç yaxşı şey deyil. Biraz qiymətlərdən danışdıq, biraz mənim işimdən danışdım, mənim bu başıma gələn hadisələrdən danışdım. Hər tərəfli, hər mövzudan söhbət elədik. Gözəl ayrıldıq, görüşdük, öpüşdük. Çox güman ki, çalışacağam bir də gəlim.
Bir kişi ilə 1-2 gün keçirim. Zaten burada işlərim olur. Deyirəm ki, kişi ilə biraz vaxt keçirim. Daha uzun söhbətlər olsun, daha maraqlı söhbətlər eləyim. Videonu izlədiyiniz üçün çox sağ olun, təşəkkür eləyirəm. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Yeni videolar çəkirəm. Xahiş edirəm videoda bəyənmədiyiniz şeyi rəylərdə bildirin. Maksimum dərəcədə bunun üzərində işləyirəm. Hər videoda deyirəm, mən professional videoqrafer deyiləm, amma olmağa çalışıram. Professional işlər görmək istəyirəm. Əziyyət çəkirəmsə, bir balaca da çox əziyyət çəkib sizin üçün daha professional iş görmək istəyirəm. Mütləq şəkildə rəyinizi bildirin. Sizin fikirləriniz mənim üçün çox önəmlidir. Mən bunları oxuyub hamısını təhlil eləyirəm və onun üzərində işləməyə çalışıram. Özünüzə yaxşı baxın. Cheers.